Bayram qardaş. Əziyyət çəkir. Can qoyur. Yollarda. Cəm şəhətlər də rəhmət olsun. Sağ ol. Bu gün şəhidimiz İsmailov Elşənin anım günüdür. Seyfəli Şəmkirin Seyfəli kəndinə yollanırıq səhər-səhər. Bura aşağı Seyfəli, sonra yuxarı Seyfəli var. Şəhidimiz yuxarı Seyfəlidədir. İnşallah yolumuza davam edək. Şəhidimizin bulaq kompleksinin bugün anım günü olan günü bulaq kompleksinin açılışı olacaq. Seyfəlinin girəcəyində yuxarı Seyfəli. Şəhidimizin ailəsindəyik, evindəyik bugün. İsmailov Elşənin anım günüdür. Gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşdur. Bayaq söhbətimizdən belə başa düşdük ki, ayın 29-u könüllü olaraq getmişdir. Könüllü olaraq çağırış komissarlığı, hərbi komissarlığa və oradan da bir müddət sonra oradan keçdilər ki, Şuşa alınan günü 8 noyabrda daş altında bunlar qəhrəmancasına hələk oldular. Siz belə ikisi var, o kürəkə onunla döyülürlər. Qalan da böyle yarısı. Şəhidimizin evi, şəhidimizin otağı. Bu otağı hazırlayıbmışlar ki, ev. Şəhidimizin paltarları. 2016-cı ildə yəni xidmətdə olduğu müddətdə təltif olunduğu fərqli fərmanla. Şəhidimizin şəxsi əşyaları Zəfər Ali Başkomandanımız Cənab İlham Əliyev tərəfindən təltif olunan medallar. Cəsur döyükçü, Şuşa uğrunda və Vətən uğrunda medalları. Allah rəhmət eləsin. Allah səbir versin. Allah ordumuzu qorusun. Şiiri həyəmə toy eləyək. O da vətən uğrunda, torpaqlar uğrunda getdi qəhrəmancasına şəhid oldu. Yəni bu otağın da onun belə xatirə cinazıdır. Heç deyirdi ki, harada sana baxın, deyirdi ki, heç gələmir, elə bunlar da oturur. Yəni heç gələmir, heç. Ən böyük arzusu nə idi bəs? Bax, arzuydu, ən böyük arzusu, tuyur əməliydi, oraya gəlmədi. Zəmanə Mustafa qızı İsmailov Elşən isə oğlunun anası yəm şəhidi, Elşənin anası yəm. Mənəbə Mustafa şəhidsiniz. Oğlunuzun şəhadətindən bir il ötür. Hansı hissləri keçirirsiniz? Çox pis hissləri keçirirəm. Elə bilirəm, elə bugün, elə bugün şəhid olur. O Şuşa döyüşündə ay 8 gün şəhid olur. Atasının 6 günündə atasına, atasına qəhrəman oğul atası adını təbrik edir, qoyur ki, atasının ad günündə özünü atasına podarka göndərir. Mən onunla fəxr edirəm, o mənim
oğluydu, tek oğluydu, semter maşını sürürdü, şoförüydü. Ne bilir yaralılar çıkartmıştı, 70 yaralı çıkardı. Akıllıca yaralını çıkardığında, öz dostunu çıkardığında şehit olur. Dostunun adı Aysef'di, Akstafa'dandı. Aysef adında oğlandı. Onu yanında vurarken, onu çıkardı, timinde vurarken vurdular benim oğlumu. Dostu vurumda vurmuş benim oğlum. Bunların ikisine de Allah rahmet eylesin, bütün şehitlerimize. Allah rahmet eylesin, bütün şehit balalara kurban olun. Bu dünyada bir tane oğlum var idi, öbür dünyada 3000 oğlum var. 3000 oğlum var. Onlar beni o dünyada gözleyecek, 3000 oğlum gözleyecek beni. Kardeşlerimle bir yerde. Onlarla fəxr edirik hamısından, onların analarına səbir diləyirəm. İçində dözüm olmaq şərtində, atalarına, valələrinə, onların körpə balalarına. Elə balaları var ki, adamın rəyi yanır. Ata deyin, şehir deyirlər yanımızda, şehid alələr olaraq gedirik məclislərə. Ata deyin, eləyəndir, rəyimiz yanır. Fəxr edirəm oğlumla. Nə hissər keçirirsiniz? Bax, sizin oğlunuz vətən oğlundur, başınızı uca eləyibdir. Vətən uğrunda şəhid olub, şəhadət ucanıbdır. Necə övlad idi? Çox gözəl balı idi. Oğlum da deyin, demirəm, and olsun bizi yaradan, çox gözəl balı idi. O hələ bir dəfə ata, yox sözünü demədi, mama yox sözünü demədi. Elə gözəl balı idi ki, elə də yaraşıqlı oğlan idi ki, yer payı idi. Cənnətli oğlan idi, deyin, şəhid oldu. Çox gözəl balı idi, çox. Həqiqətən oğlum da deyin, demirəm, çox. Vallahi gözəl. O bir dəfə demədi ki, yox mama, and olsun bizi yaradana. 23 yaş yaşadı, 24 yaşını cənnətdə qarşıladı. Üzündə dedələr, ayrı heç nə demirdi. Hər gün neymişsin, bana yalandan, taxtadan özümüzə yatmağa ev qayrıdı. Heç nə demirdi, heç nə. Şuşaya gedən günü aynalısı, axşamı bizə axırdı, zəngi gəldi. Atasına dedi ki, bizə kəlmə atasına demişdi ki, ata, Şuşa anlıq xəbərimiz var, televizor dedi ki, yox, demir, amma elə bir söhbət var, amma o bizə onu dedi ki, yəni atam eşidəcək ki, məni Şuşaya aparıblar, bilsin ki, Şuşa alınır, amma Şuşa alınmamışdı. Şuşa ayı 8 alınmışdı. 2 gün ona güclü döyüşdə oldular, 800 gün şəhid olur, 7-si günü 70 yaralı çıxardı, seyfəlimizdən də olanlar var idi. O dedi, biz yeşən yola saldı, o mənə arxaya saldı, yeşən saldı. Bütün şəhidlərimizə rəhmət eləsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin, Eşad, qardaşımın timsanında bütün şəhidlərə rəhmət eləsin. Bizim qardaşımız qəhrəmandı, bizim qardaşımız şəhiddi. Qardaşımız şəhiddi. Biz onunla fəxr edirik ki, bizim elə qəhrəman qardaşımız var. Hansı istiqamətdə idi? Füzuli istiqamətində idi, sonra özü nə deyirdi? Deyirdi ki, Füzuli dəyəm, yoxsa Şuşa dəyəm? Deyirdi, Füzuli dəyəm. Sonra Şuşaya çıxanda demədi. Şuşaya çıxanda deməmişdi. İstəməyib həyacan yaşayasınız? Yox, demirdi. Orada nə olduğunu heç nə demirdi. Bilirdi ki, biz dözə bilmirik. Ona görə heç nə demirdi. Ancaq zəng eləyəndə atayla mamanı tapşırırdı ki, atayla mamanın yanında olun həmişə. Onları tək bıraxmayın. Düşmək istəyən var sizdə? Şehrini deyilsin, mən güzəm. Şəhid qardaşımız Elşənin bacısı qızı Fatimə. Allah sizi qorusun. Nə gözəl paltarım var. Şəhana balamızın anası, şəhidimizin bacısı Salə xanım. Mən qardaşım Elşəndən fəxr edirəm. Biz onunla sağ kəndə fəxr edirik, bu gün də fəxr edirik. O bizə elə qardaş olmuşdu ki, biz hər gün ondan fəxr edirdik. Hara gedirdik, hardan gəlirdik. Biz həmişə ondan fəxr edirdik. Mən hər gün ondan fəxr edirəm. Mən elə yerlərə gedirəm ki, Elşənin haqqında elə sözlər danışırlar. Mən qardaşımdan hər gün fəxr edirəm. Bildiyimiz qədəri qardaşımız İsmailov Elşən 29-cu sentyabrda könüllü olaraq hərbi komissarlığa yaxınlaşmış və səfərbər olunmuşdu döyüş bölgələrinə. Döyüşdə olarkən bir bacı kimi sizinlə əlaqə saxlayırdınız, siz ona zəng edirdinizmi? 29-cu günü Elşən mənə zəhmən
uşaqları hazırla qoy evə gəlir. Mənə zəng gəldi. 12-nin yarısı belə olardı. Dedi, "Səlim, mən bankomatdayam. Məni aparırlar. Biz gedirik. Get mama gəl yanına onları tək qoyma." Ödən bir gün heç o söz mənim yadımdan çıxmaz. Mən o gün həmin gün Eşənə söz verdim. Son nəfəsimə qədər mən mamanı da atandı. Heç vaxt tək qoymaram. O bizə tapşırdı, getdi. Hər gün danışanda da deyirdi. Düz hələ hər şey var. Demirdi burada vəziyyətimiz nətərdir. Amma deyirdi hər şey var. Yəni, mama, ata tək qalmasın. Əhədimizin böyük bacısı Günay xanım. Sentyabr 29-u zəng gəldi ki, Eşə zəng elədik. Mən gedirəm. Gedim mama gəlin yanına. Onları tək qoymuyor. Şəhidimizin sinif yoldaşları, şəhidimizin dostları bugün anım gününə yığılıblar. Qardaşımızın bugün anım günüdür. Hətta şəhidimizin sinif yoldaşı da Allah rəhmət eləsin sinif yoldaşına. Bir sinifdə oxumusunuz da? Neçənci sinifə qədər? 11-ci sinifə qədər. Neçənci ilin buraxılışısınız məzunu? 2014-də. Allah rəhmət eləsin. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Şəhidimiz də fəxr edirik. Şəhidlər ölməz, vətən bölünməz. Dörd günlük vətən müharibəsində can qoymuş, döyüşmüş qəhrəman qardaşlarımız, qazilərimiz. Allah şəfa versin onlara. Allah sizi qorusun, Allah şəfa versin. Çox sağ olun, təşəkkür edirik. Sizlərlə fəxr edirik. Bütün Azərbaycan sizlərlə fəxr edir. Mən Hüseyin Öpərdim, Qarabağda əsliyəm. Allah bütün qazilərimizi qorusun, bütün şəhidlərimizi Allah rəhmət eləsin. Biz fəxr edirik ki, bugünkü gündə zəfər qazanmışıq. Sağ olun. Mən Abbas Soveyzan, İlham oğlu, şimdi Qarabağ qarşısıyam. Bugün şəhid İsmailov Elşanın il dönümüdür. Allah hər bir şəhidlərimizə rəhmət eləsin. Ailələrinə də səbr versin. Onun məkanları cənnət olur. Allah rəhmət eləsin. Şuşa uğrunda. Döyüşdə fərqləndiyinə görə Füzuli uğrunda cəsur döyüşçü. Mən 2-ci Qarabağ müharibəsinin qazisi Məmmədov Talib Gəncə şəhərindən gəlmişik. Allah şəhid Elşan qardaşımıza rəhmət eləsin. Cəmi şəhidlərimizə rəhmət eləsin. Qazi qardaşlarımıza can sağlığı. Allah şəfa diləyir.
Bu da çıksın. Ya, abla gel, herkes geldi, herkes Çünkü döyüşe kayıtmak niyetin olmadı senin. Kirabı uzattın öz torpağında, kahraman oğulsan sen bu vatanın. Kim deyir şehitler ölür yalandır, şehitler torpağa yeni can verir. İllerdi Qarabağ yaralı idi, şehitler gaziler ona kan verir. Tarih unutmayır kahramanları, bugün Qarabağda dastan yazıldı. Vatan torpağına göz dikenlerin, alnına ebedi damga basıldı. Qadın günahı her yerde seni axtarır arayır, gözleri kardeş, ürəyinə həsrətlə təsəlli olmur. Sensiz kimsenin sözleri kardeş, ben Elşan daimə fəxr edirəm, ben fəxr edirəm. Ayağım. Bacım Müsalə dözməyir yoxluğuna, qurban dedi, əhd elədi yoluna kardeş. Gələydi sağ salamat, çataydı arzusuna, olaydı ümidi dayağı kardeş. Şehit İsmailov, şehit İsmailov, ben dayı. Şehitler İlşadın deyin, İlşadın hadı, axı ekiz yarımdır, can parçandır. Yarım can olmuşam, cansız kalmışam, gözümün ağı qarası qardaş. Azadlık uğrunda ölen şehitler, ömrünü vatan için bölen şehitler. Vatan göylerinde bir şöre satıp, yanı bulduz kimi sönen şehitler. Ve boyandı al kanınıza, güller serpildi dört yanınıza. Acı çiçek kimi sönen şehitler, ağınız naleniz çıktı göylere. Vatanını kaptanıp karıştı yere, sonradan çevirleyip kayanfere. Vatan torpağında biten şehitler, ben daimle fakirim, cesur şehitler. Şehitler ölmez, vatan bölünmez. Şəmkir əhalisi, qazilər, şəhid ailələri, kənd sakinləri, bütün izdiham şəhidimizin lağın kompleksin açılışına yığılmışlar. Canlarından keçdi. Bu mərd olanlardan biri de 2. Qarabağ müharibəsində qəhrəmancasına şəhid olmuş Şəmkir rayon Yuxarı Seyfəli kəndinin igid oğlu İsmailov Elşən isə oğludur. Füzuli Şuşa istiqamətində döyüşlərdə iştirak edən Elşən İsmailov onlarla yaralı yoldaşlarını döyüş meydanından çıxarıb. Göstərdiyi igidliyə görə şəhidimiz vətən uğrunda, Şuşanın azadlıq uğrunda və cəsur döyüşçü medalları ilə. Bugün bir ildir ki, artıq Elşənimiz, igid balamız aramızda yoxdur. Bugün 16 noyabr 2021-ci il tarixində şəhidimizin bir dəqiqəli sükutla bütün şəhidlərimizi yad edək.
İndi isə şəhidimizin doğmaları tərəfindən bulağımızın açılışını təqdim edək. Namlı şəhidlərimiz var, qazilərimiz var. Allah onların vücudunu salamat eləsin inşallah. Dərdə iştirak edən Elşən onlarla yaralı yoldaşını döyüş meydanına çıxarıb. Göstərdiyi igidliyə görə şəhidimiz vətən uğrunda Şuşanın azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif olunub. Qarınsanına patın, fədadı nurlu qardaşın. Dedədim ikinə deyim, mənim vəfalı sirdaşımın. Bahana kesti bu payız, qayıtdı sən qayıtmadın. Fəsillər ötü ağladın, dayanmadın ki göz yaşın. Fəsillər ötü ağladın, dayanmadın ki göz yaşın. Anam elindi ahsatsız, sualtlayır sərin külək. Şəhadət öldü qismeti, buna nə eyləsin fələk. Qalıqda artırım südür, yaşıqdı elşənim mənim. Sənə salam dinlərim, dibər şəhər güzəl mənək. Orta məktəb toplayanda da Elşən fərqlənirdi. Həmişə sual verirdi ki, müəllim, bu Qarabağ məsələsi nə vaxt həll olunacaq? Mən deyirdim ki, oğlum, bu məsələ hamımızın məsələmizdir və siz həll edəcəksiniz bunu. Cavanlar həll edəcək. Birinci Qarabağ müharibəsində məğlub olsaq da, biz heç vaxt Qarabağımızı unutmadı. 30 il ərzində Şuşamızı da, Cəbrayılımızı da, Füzulümüzü də, Ağdamızı da, hamısını biz həmişə qəlbimizdə saxladıq. Həmişə o torpaqlara qayıdış üçün, o torpaqlarında mübarizə üçün fürsət gözlədik. Çox şükürlər olsun ki, bu fürsət düşdü. Müzəffər Ali Başkomandanımızın rəhbərliyi altında bizim güclü ordumuz formalaşdı. Bizim dostlarımız formalaşdı. Qardaş Türkiyənin bizə dəstəyi, Pakistan dövlətinin dəstəyi, İsrailin dəstəyi, yəni arxamız köməyimiz olduğundan, onların vətənpərvər ruhda yetişməsində məktəblərimizin də böyük rolu olubdur. Heç vaxt bunu unutmayacaqdır. Şəxsən mən bir müəllim kimi söz verirəm. Hər dərsimizdə, hər məktəbimizin tədbirlərində şəhidlərimiz anılacaq. Onların ruhuna yaxşı sözlər deyiləcək, onlar heç vaxt xalqımızın yaddaşından çıxmayacaq.
hamımız ifa. Bismillahirrahmanirrahim. Değerli tələbələrim burada iştirak edir. İstərdim bazılar yaxına gəlsin. Bugün Şəhid Eyşən İsmailovun ili günüdür və yığılmışıq bura, həm də bulaq açılışıdır. Ürək ağrısı ilə deyərdim. Şəhidimiz haqqında hazırlanmış, ifa etdiyim şəhidimizə Xudayar hanımın adına yazılmış. Burada. Xudayar təsdiqini Allah Elşən İsmailov insanda olmaqla bütün şəhidlərimizə inşallah ruhun şad olsun və qazilərimizə Allah can sağlığı versin. Bu gözəl bulağa görə də şəhidimizin ailəsinə təşəkkür edirəm. Duman öz gözəl yurdu, dumanlar başında, duman göründü, duman göründü. Arzusuyla nəğmələr qoşdu, tufanlar qarşımda, dastan göründü, dastan göründü. Arzusuyla nəğmələr qoşdu, tufanlar qarşımda, Siz de kovursunuz, ona dayak durursunuz. Bak bu boyda zaman hamısı şahidimiz Elşənin il dönümünü münasibətini buraya yığılır. 828-ci ildə. Ondan əlavə 200 il biz erməni mənfurlarla qonşu olmuşuq. Türkiyəni bizdən, Türkiyəni bir-birindən ayrı salmaqdan ötürü erməniləri gətirib bizim Zəngəzur rayonumuzun bir hissəsini alıb Rus imperialistləri erməniləri oraya yerləşdiriblər və özləri heç nə geri qaytara bilmir. Bax, bu ayrıca bizə təsəllidir. Elşənin abidəsi, atası isə oradan çıxacaq, evindən çıxacaq, yavaş-yavaş gəlib bura çatana kimi fikrində o qədər sözdə, o qədər arzular keçəcək ki, mən hər gün Allaha and olsun, bir Allah şəhiddir, mən hər gün uşağıma keyfətdir. Şeytət eləyirəm ki, heç olmasa bir gün, bir saniye, iki saniye mənə yuxulacaqsın. Seyfəli cəmatı, Şəmkir rayonu qazilər, məktəblər. O da olmur. Rayon, olmur, heç cür olmur. İndən sonra gətirib bax bu bir yerdə, bax bu abidənin qabağında Elşənin qızıldan heykəlini də qoysalar. Şahbazın və yaxud bütün şəhidlərimizin, hələ hansı biriniz bizimlə, bizi onlarla tanıyanlar var. Allah qardımazlara nəhrət eləsin, Allah ermənilərə nəhrət eləsin. Amma bizim bu şəhidlər elə bir yol keçdirər ki, 200 ildə, 200 ildə. Heç bir onun Azərbaycanlı vətəndaşı, Azərbaycan ordusu deyək, Azərbaycanımızın şu anda ordusu bu 3000 şəhidin gördüyü işi heç vəzad elədilər. Biz ölüb gedəcəyik, heç kəs yeryüzünü tutub duramdır. Biz ölüb gedəcəyik, mən öləcəm, sən öləcək, hamımız öləcək. Amma onların adı, onların... Və gözəl atalarıma üzümü tuturam. Əziz atalar, siz bir ömür boyu hər kəsin qəlbində yaşayan övladların atalarısınız. Çünki sizin övladlarınız bu bayrağın ucalmasını bizə nəsib elədi və bizim başımızın dik tutulmasını, o şəhidlərimizin ruhunun şad olmasını, töhmətdən, təhqirdən azad olunmasının səbəbkarı olan oğlanların valideynləri sizsiz. Sizdən çox xahiş eləm, analar. Çalışın heç vaxtı onların ruhunun narahat olması üçün öz sağlamlığınıza qımayın. Çünki sizin ağlamağınız onların rahatlığı yox, narahatlığı deməkdir. Və bugün mənim bura gəlməkdə səbəbkarım bu atanın, övladının ruhu qarşısında ona olan borcumu ödəmək xatirinə gəlmişəm. Və şükürlər olsun ki, bu torpaqlarımız azad oldu. Əgər bu müharibədə də biz məğlub olsaydıq, onda gərək özümüzü bağışlamazdıq. O məğlub olmamağının səbəbkarı olan qazilərimizə Allahdan sağlığı versin, səbir versin, ailə üzvlərinə səbir versin, şəhid qardaşlarımın valideynlərinə, bacılarına
ve onları sevenlerin her birine güzel Allah'ım səbir versin. Bugün bizimle beraber bir ildir ki bütün cephe boyunda şehit olmuş kardeşlerimizin aile üzülerinin yanında onların derdine şerik olup sevinçlerinin sevincine şerik olmak məqsədiyle mən vezirle, bayramla, hikmet müəllimlə ve boynumuzun borcu olaraqdan bizim kimi oğlanların hamısıyla sizin kalbinizin karşısındayıq ve sizin kalbinizin karşısında baş eğirik. Biz bunu dilde yok, əməldə etmeye çalışırıq. Ve çok təəssüflənirəm ki, bu günleri hansısa bir ne olar? Bizi bugünə, ya oğlanlarımıza, bugünün bu zəfəri bizə veren oğlanlarımızın ruhunu bir ürəkdən alqışlayaq. Ne olar? Bu yolları ruhu şad olsun. Bacılar adından bütün şehit bacıları, özümü mən bütün şehitlerin bacısı hallandırıram. Çünkü mən deyirəm 4 şehit bacısıyam. Mən deyirəm şehitler bacısıyam. O sizinki de, bizimki de, o birisininki de her bir şehit. Vətən uğrunda canım fəda etmiş oğlanların bacısıyam mən. Ve onun için de bizim qazi kardeşlerimiz de gelir. Aziz kardeşlerim, haqqınızı bizə halal eləyin. Çok xahiş eləyirəm. Ey şehit anaları, bugünlerin herkesin oğlu onların yanındadır. Ama sizinkiler qara torpağın altındadır. Ve gururlanın. Çok xahiş eləyirəm. Onları büyüklüğümüzün zəhmətin bizə halal eləyin. Çünkü bizim bugün varlığımız onların yokluğudur. Onların yokluğu bizim varlığımızdır. Onlar sizi ağlattılar ama bizi sevindirdiler. Çünkü 30 illik həsrətə bizi qovuşdurdular. Allah tüm şəhidlərimizə rəhmət eləsin. Gəncə şəhidlərinə, qazilərinə adından deyirəm. Analara da, atalara da Allah səbir versin. Mən çox danışmaq istəmirəm. Çövrək basıram. Şəhidlərin son, nadirlikləri son sözləri yadımda qalır. Madirdə kömək eləm, ana deyir. Heç kim yoxdur, burada deyir. Üzü istəyirəm, elə danışdım elə. Salam gözəl xalqım, gözəl millətim, gözəl Şəmkir cəmaatı. Mən bir şəhid qardaşıyam. Bir müharibə veteranı, birinci Qarabağ müharibəsinin veteranı və ikinci Qarabağ müharibəsinin iştirakçısı. Ön şəhid yaralılarımızın təxriyyəsi ilə ön cəbhədən məşğul olmuşam, daşımışam. Bu şəhidlərimizin qanı mənim qollarımın üzərinə tökülüb. Mən bir şey demək istəyirəm. Torpaq suyla qarışanda, palçıq qanla qarışanda vətən olar deyiblər. Hamınızın yəqin yadınızdadır. 44 günlük müharibədən öncə, müharibə ərəfəsinə yaxınlaşana biraz qalmış Müzəffər Ali Baş komandamız Cənab İlham Əliyev çıxışıyla müraciət elədi o vəhşi erməni qəbiləsinə ki, valideynlərə demək olar ki, müraciət elədi bir sivil qaydada. Ay valideynlər, ay ermənilər, ay ana, atalar, öz balalarınızı bu mənasız müharibə göndərməyin. Biz sizi qırmaq, öldürmək istəmirik. Yaşamaq istəyirsiniz, ölmək istəmirsiniz. Çəkilin, gedin. Bizə güldülər. Şuşadan durdular, güldülər. Amma bizim Azərbaycan xalqı, xalqımız, dövlətimiz bir vəhdət şəklində birləşərək dəmir yumruq ətrafında onların başını əzdi. Əzdi onların başını. Allah şəhidlərimizə bütün Azərbaycanın bütövlüyü uğrunda canlarından, qanlarından keçmiş bütün şəhidlərimizə Allah rəhmət eləsin. Qazilərimizə şəfa versin. Qazilərimizə şəfa versin. Millətimizi qorusun. Ordumuzu qorusun. Gələcəyimizi qorusun. Allah dövlətimizə dəyməsin. Allah bu qara bulutları bir də bizim millətə göstərməsin. Allah sizdən razı olsun. Allah şəhidimizə rəhmət eləsin. Bütün şəhid ailələrinə bir şəhid qardaşı kimi mən fəxr eləyirəm. Mənim qardaşım xüsusi təyinatlı da 1994-cü ildə qəhrəmancasına şəhid olmuşdu Tərtər istiqamətində. Tərtərə hücum eləyən qüvvənin arxasına keçib əmin qüvvəni məhv eləmişlər. Mən fəxr eləyirəm. Sevinirəm ki mənim qardaşım belə bir cəsur döyüşçü. Ata fəxr eləsin. Bütün şəhid ailələrinə mən səbir diləyirəm. Səbir. Onlar cənnətdədirlər. Allah sizdən razı olsun. Allah köməyiniz olsun. Öpürəm hər birinizi. Allah bizlere səbir versin. Sağ olun.
şəhid valideynləri, şəhid ailələri tədbirə qoşulmuşlar. Mən Məmmədov Münasirin, şəhid Münasirin anasıyam. Şəhid analarına səhbət edirəm. Allah onların hamısına rəhmət edəsin. Atalarına səhbət edirəm. Allah bütün şəhidlərimizə rəhmət edəsin. Qazilərimizə can sağlığı versin. Mən şəhid Uğurcuq İsənin mamasıyam. Allah bütün şəhidlərimizə rəhmət edəsin. Qazilərimizə Allah Amin. Kömək olsun. Biz 3000 şəhidin anası bağışlayıq. Rəhmət edəsin bütün şəhidlərimizə. Hüseyin Nusriyəbə, Hüseyinə Qazilərimizə, Qazilərimizə, Mən namazı təbrizim. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Zamanə bağlı, bizə qardaş. Ruhu şad olsun, Elçin qardaşımız. Salam, şəhid anası. Əralan. Salam. Sen necəsin, qürurlusan, dağ boyda oğlun gedib, yine de dik durursan. Salam, şəhid bacısı. Sen dağ görüb, dağ itirdin, üzün orlu bir igid, arka dayak itirdin. Halal, halal. Allah sizi korusun. Canıyla, canıyla bayrağımıza sefer yazdık. Ev şeyler, düşen akşam sabahlar şeyler. Şehirler olmaz vatanımız, kaybağa vatanımız. Yazan İlşan'ı çek, Azerbaycan halkının ilhamını çek kardeş. Gel çek kardeş. Gel çek kardeş. Qarabağ Azərbaycandır. Sən unudulmaz insansan Elşən. Gül tək məzarlıqda bitən qardaşım. Ruhun şad olsun şəhid qardaşım. Şəhidlər şərəf, qeyrət, ucalıq zirvəsidir. Şəhidlər azadlığın od, şimşək zirvəsidir. Şəhidlər tarixləşən istiqlal türbəsidir. Şəhidlər şimşək kimi buludlar saxlamazlar. Yurdun vətəndaşıdır. Şəhidlər məmləkətin, xalqın qan yaddaşıdır. Özünüzü təqdim edin. Şəhid valideynlərə mən deyirəm, qoy başımız sağ olsun. Allah bütün şəhidlərimizə rəhmət etsin. Bu cümlədən bugün anım gününü qeyd edədiyimiz gözəl qardaşımızın, qardaşımız evladının. Qoy onun yeri cənnətdir, cənnət olsun. Bütün şəhid valideynlərinə yenə başımız sağ olsun deyirəm. Allah bütün şəhidlərə rəhmət eləsin. Bütün şəhid valideynlərinə yenə başımız sağ olsun deyirəm. Allah bütün şəhidlərə rəhmət eləsin. Sizə də təşəkkürümüzü bildirir ki, belə anım günlərini yanı yaddaşlara götürürsünüz. Çox sağ olun. Borcum, buyurun siz də özünüzü təqdim edin. Şəhid atası.
Musayev Niyaməddinin atası Musayev Zirəddin. Bütün şəhid valideynlərinin hər birinə mən belə nətər deyirlər. Can sağlığı arzu edirəm ki, Azərbaycanda belə gözəl oğlanlar yetirifdir, mərd oğlanlar. Bəli, bəli, əhsən. Faşist düşmənlərimizi, ermənilərin boynunu sındırdı bu gözəl oğlanlar. 3000 şəhid elə bir atanın, bir ananın evladıdır. Hər biri də eyni gözəl, necə deyərlər, mərdliyi seçibdir. Mərd Azərbaycan uğrunda da şəhid olmaqlarına, özlərinə şərəf biliblər. Bütün şəhidlərimizin hər birinə Allah Taala rəhmət eləsin. Biz də şəhid atalarının qarşısında da gözəl evlat böyümələrinə baxmayaraq da biz onların qarşısında da baş əyirik. Baş əyirik. Hər birinizə can sağlığı arz edirəm. Amin. Allah Azərbaycanı bütövlüyündə canlarından, qanlarından keçmiş bütün şəhidlərimizə rəhmət eləsin. Şəhid valideynlərinə səbr diləyirəm. Allah sizə səbr versin. Mənim öz qardaşım da şəhid olub. Mən bilirəm şəhid valideyni, şəhid atası, şəhid anası nə çəkir. Allah sizi qorusun.